Bugün biz Gədəbəydəyik. Gədəbəyin bir nömrəli orta məktəbindən çəkiliş aparırıq. Bildiyiniz kimi Mirzə Əli Paşayı 1928-30-cu illərdə öz əmək fəaliyyətini məhz Gədəbəydən başlamışdır. Və gördüyünüz kimi bugün qədir bilən Gədəbəy xalqı Mirzə Əli Paşayevin muzeyini yaratmışdır. Əmraslan Nuriyev Mirzə Əli Paşayevin yeganə sağ qalan şagirdidir. Mirzə Əli Paşayev əsl mənasında müəllim idi. O, şagirdlərə dərs deyərkən, dərsi elə təşkil edirdi ki, demək, heç bir şagird onun dərsindən iki qıymas almayıb. Dərsdə fərdiləşdirmə üsulundan, ev tapşırığının yoxlanılmasında, nitq mədəniyyətinə fikir verməsində o, xüsusi səy göstərirdi. Adətən şagirdlər görürsən dərsi kitabdan oxuyanda düzgün tələffüz edə bilmirlər. Ancaq o, şagirdə düzgün tələffüz qaydalarını öyrədirdi. Zəif uşaqları, o yaxşı oxuyan uşaqlarla demək tapşırıq verirdi ki, məktəbdən qutarıb evə gedəndə də siz bir yerdə çalışın, o yaxşı oxuyan uşaqlar o zəif uşaqlara kömək edirdi, sabahki dərsə hazır gəlsinlər. Mən yazıçının demək olar ki, əsərlərinin əksəriyyətini oxumuşam. Onun ilk hekayələrindən ikisini misal çəkmək istəyirəm. Hekayəsinin birinin adı Yanlış Barmaqlardır. Bu, Gədəbəydə eşitdiyimə görə Söyüddü məktəbində olan hadisəni yazır. Məktəbi yoxlamağa inspektor gəlir, müəllim şagirdlərə tapşırır ki, kim dərsi bilirsə, sağ əlini qaldırsın, bilməyənlər sol əlini. İş elə olur ki, uşaqlar çaşırlar, tərsinə bilənlər sağ əvəzinə sol əlini qaldırırlar, uşağın heç biri cavab verə bilmir. Bax, bu cür demək, dərsə yaxşı hazırlaşmayan müəllimləri tənqid edir. Yumor satira məsələsi var. Bu yumor gülüşünlə o müəllimi biabir edir ki, sən şagirdləri belə hazırlamamalısan. İkinci bir hekayəsini misal çəkmək istəyirəm. Təzə toyun nəzakət qaydaları. Bir nəfər dul qadın oğlunu toya göndərir. Oğluna vəsiyyət edir ki, oğul, sən toyda özünü elə aparmalısan ki, demək, nə təklif olunmamış danışma, səsini ucadan çıxartma. Gülmək istəsən, bir balaca deyir, hırıldadın bəsdir, səsin ucadan çıxmasın. Şagird nədir ki, oğlu gedir, otur, toyda iştirak edir. Bakının xuliqan uşaqları başlayırlar, yeyib içirlər, nədir ki, nalayıq sözlərə başlayırlar, axır deyil olur ki, pusulqa davasına çıxırlar, bunu yazıcı təsvir edir əsərdə. Oğlan bir təhər sürüşüb gəlir anasının yanına. Ana deyir, oğul, nə təhər keçdi toyumuz? Deyir, ay ana, sizin Bakının elə nəzakət qaydaları bundan bir ibarəti imiş. Bax, bu ikinci hekayədir. Onun əsərləri içərisində bir gəncin manifesti, povestinin xüsusi əhəmiyyəti var. Niyə görə? Orada Sona adında dul bir qadın, iki oğlu var. Böyük oğlunun adı Mərdandır, kiçik oğlunun adı Bahar. Mərdan inqilabı, azadlıq hərəkətinə qoşulduğu üçün bunu çar jandarmaları çuğulduyurlar, tutub həbs edirlər. İndi ana fikirləşir ki, oğlunu həbsdən qutarmaq üçün çar nümayəndələrinə rüşvət verməlidir. Bunun evində satmağa heç bir şey yoxdur. Bircə Yusuf Zileyxa xalçası var. Fikirləşir ki, bu xalçanı aparın, bazarda satın, onun pulunu rüşvət verin oğlu Mərdanı qutarmaq üçün. Yusuf Zileyxa xalçasını qoltuğuna vurur, gedir bazara, açır, cəmaat görür ki, bu xalçada Yusuf ilə Züleyxanın şəkili elə toxunub ki, insana valiyyət verir.
bir İngiliz taciri yaxınlaşır bu xalçaya, bunun yanında da tərcüməçi bir Azərbaycanlı tacir olur. O tacirə deyir ki, soruş görək bunun qiymətini içər. Arvat qiymətini deyəndə demək fikirləşir kadın. Fikirləşir ki, mən bu xalçanı İngilizə satsam, İngiliz aparıb bunun o tərbiyəsiz kadınların əyrinin altına döşəyəcək. Azərbaycan kadınının qabarlı əlimlə toxunmuş xalça İngiliz salonlarında demək kadınların əyrinə döşənəcək. Buna ədəbiyyatda milli iftihar hissi deyirlər. Kadının milli iftihar hissi o kadar coşur ki, o razı olmur ki, onun qabarlı elinle toxunmuş Yusuf Zeleyha xalçası geçsin İngiltere salonlarında kadınların ayağının altına düşersin. Tadir ne kadar artık kıymet verirse, deyir, sat bırak. Pulu yine de artırır. Akırda pükeleyir, koltuğunu alır. Bazardan çıkır gelir evine. Onun oğlu, küçük oğlunu, demek evde çörek yoktu, dul kadındı. Küçük oğlu Bahar'ı bir çakiye nöker verir. Çakiye bu su taşıyırmış çaydan. Kışın şaftasında Bahar su taşıdığı yerde doğur, uşak vefat edir. Yine de o kadın öz milli iftihar hissini pozmur, düşmene teslim olmur. İngiliz nedir ki, öz mənliyini koruyur. Onun kadının ikinci bir xüsusiyyatı da deyim. Bahar o balacaoğlu kendi malını otardığı yerde bir ceyran balası tapır. Ceyran doğup yerinde balası hele tərpənə bilmir. Bahar bu ceyranın balasını kucağına alır getirir deyir ana. Bunu saxla gelen, yemle gelen mən bu ceyranı saxlayacağım. Evde saxlayırlar, ceyran öğrenir Bahara, onunla baravar gelir. Hala o ölmemişler kalalı bilir. Ki ondan erken. Eserde təsvir edir ki, kəndin bahçısı, rehberi o zaman, yüzbaşı deyirlər. Yüzbaşı İngiliz nümayəndəsinə yaltaqlanmaq üçün sonaya deyir ki, sən bu ceyranı bana verəcəksən, mən aparıb İngilizə hədiyyə edəcəm. Sona nə qədər deyirsə əlçəm deyir, razı olmasan da zorla aparacağım. Sonra deyir ki, onda mən özüm də, özüm aparacağım. Deyir, sən aparsan bu ceyran sənin əlindən qaça bilər. Qoy mən özüm aparım. Beləliklə, özü də vaxtı salır axşam üstünü. Axşam üstü arabada, sonra oturub ceyran da qucağında şər qarışan bədə bir meşəlikdən keçəndə ceyranı buraxır. Ceyran qaçır meşəyə, deyir ki, ceyran qaçdı. İndi ceyranı qaranlıqda nə cür taparlar? Gəlib İngilizə xəbər verirlər ki, ceyran qaçdı. Nə ayda? İngiliz tez fənər götürür adamları, deyir tez olub, gedib ceyranı tapacaq. İndi düşürlər meşədə ceyranı axtarmağa. Ceyranın əvəzinə bir məni bağışlayın, eşək qoduğuna rast gəlirlər. Şərq ədəbiyyatında belə bir xüsusiyyət var ki, bizim şairlerimiz təsvir edir ki, ən qüvvətli, iyili, ətri ceyranın köbəyində bir piy maddəsi var. Ondan hazırlayırlar. Deyir, mən eşitmişəm ki, bu ingilis deyir ha. Ceyranın elə bilir ki, bu qoduq ceyrandır. Mən deyir, gedib onun köbəyini iyiləməliyəm. Görüb doğrudan da bu iyisi var ya yox. Bax, budur. İngilizi biyabırçı vəziyyətdə təsvir edir, onu satira ateşine tutur. Sonra Mircəlalın ədəbiyyat sahəsində tutduğu yol, o ədəbiyyatımızda ən görkəmli
realist yazıcıdır. En görkemli roman yazan, realist hikayeler yazan. Özde o eserlerde bizim halkımızın başına gelen hadiseleri tenkidi realizm stilinde geniş şekilde tenkit edilir. Cəlil Məmmədquluzadənin, Hapvergefin yarattığı realizm məktəbinin əsr davamçısı kim olur? 20-ci əsrdə Mirzəlal Paşayev olur. Cədəbəy mis mədəni şaxta deyirlər. Bu bazarın üst tərəfdə o iki dağın birləşən yerindən tunel gedirdi Xeylax demək dağın içərisinə. Orada da dəmir yol çəkib də Vagonetka deyirlər, ölkənlər. Nemislərin, mən bunu gözümlə gördüyümü danışırım, bir qara atı vardı. Yalnız o qara at girirdi orada tunelə. Demək, çənin 3-4 çəni daldala bağlayırlar bir-birinə, qara atı qoşurdular qabağa. Daldan fəylələr toxanırdı, qara at da çəkirdi qabaqda. Beləliklə o mis qarışı kürkəni demək, çölə çıxardırdılar. Mirzəlal Paşayev bizi o zaman, həmən bax o tunelə özü də bizlə, şagirdlərlə bərabər gedib həmən tunelin içərisinə aparıb, o barədə bizə məlumat verib, sonra da bizə inşa yazdırıb şagirdlərə ki, siz mis tunelində nələr gördünüz? İnşa yazdırıb. Bax, sərbəst inşanı faktik hadisələr əsasında yardırırdı. Bax, Mircəlal bu cür uşaqlarda əyanı surətdə ekskursiya aparırdı da onun əsasında uşaqlara inşa yardırırdı. Mənim həyat fəaliyyətimdə qazandığım bütün nailiyyətlər Mircəlal Paşayevin mənə 7-lik məktəbdə verdiyi tərbiyənin, elmin nəticəsidir.